Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xəbər verdiyimiz kimi Türkiye'nin İstanbul şəhərinin Beyoğlu məhəlləsi İstiqlal küçəsində dəhşətli terror aktı törədilib. İqaz Türk mətbuatına istinadən xəbər verir ki, 6 nəfərin ölümünə, 81 nəfərin yaralanmasına səbəb olan terrorçu qadın polis tərəfindən saxlanılıb. Onun həbs edilmə anı anbaan kameralara düşüb.